Türkiyəli kişilər ən çox bu ölkələrdən olan qadınlarla evlənir və Azərbaycan ilk sıralarda yer alıb, dəyərli izləyicilər. Deməli, Türkiyə Statistika Qurumunun açıqladığı məlumatlarda qeyd olunur ki, ötən il ərzində Türkiyə vətəndaşları xarici ölkə vətəndaşı olan 28.646 nəfər qadınla ailə həyatı qurublar. Onların 1948 nəfəri yaxud 6,8%-i Azərbaycanlı qadınlar olub. Bu siyahıda Azərbaycan 4-cü yeri tutub. Türkiyəli kişilərin daha çox evləndikləri xarici ölkə vətəndaşlarının siyahısında ilk 3 pilləni Suriya, Özbəkistan və Mərakeş tutub. Bundan başqa ötən il ərzində Türkiyəli qadınların 5347 nəfər xarici ölkə vətəndaşına ərə getdiyi açıqlanıb. Onların 251 nəfəri, yəni 4,7%-i Azərbaycanlı kişilər olub. Bu siyahıda isə Azərbaycan 5-ci yeri tutub. Türkiyəli qadınların daha çox ailə qurduğu xarici ölkə vətəndaşlarının siyahısında da ilk pillələrdə Suriyadır, digər deməli yerlərdə Almaniya, Əfqanistan və Avstriya dayanır.